Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Azərbaycan ordusunun 44 günlük müzəffər savaşından sonra da Rusiya hərbi kontingentinin himayəsi altında mövcudluğunu qoruyub saxlayan Xankəndindəki separatçı terrorçu erməni rejimi öz başına qərarlar qəbul etməyə də davam edir. Bir müddət öncə yazdığımız kimi Azərbaycan tərəfindən axtarışa verilmiş Araik Arutyunyanın kriminal xuntası alternativ yolun istifadəyə verilməsindən sonra Laçın rayonunun Sabıq kəndində qanunsuz məskunlaşmış hayların Şuşa rayonunun Kiçik Qaladərəsi və Böyük Qaladərəsi kəndlərinə köçürülməsi haqda qərar verməyə çalışır. Moderator az xəbər verir ki, Azərbaycan tərəfinin suskunluğundan ruhlanan separatçı rejim daha irəli gedərək Laçın şəhərində qeyri-qanuni məskunlaşmış 50 erməni ailəsinə təhlükəsizlik və kommunikasiya baxımından yaşamaq və düşmən hücumlarından qorunmaq üçün daha əlverişli olan Kiçik Qaladərəsi və Böyük Qaladərəsi kəndlərinə köçməyi təklif etmək qərarına gəlib. Bu haqda Ermənistanın Hraparak nəşri məlumat yayıb. Bir neçə həftə əvvəl baş nazir Paşinyan keçirdiyi mətbuat konfransında Laçından yan keçən yolun istifadəyə verilməsindən sonra Qarabağın sərhədlərinə daxil olmayan ərazilərin Azərbaycana veriləcəyini bəyan edərək Laçın şəhəri, Sabux və Sus kəndlərinin də Azərbaycanın nəzarəti altına keçəcəyini təsdiqləmişdi, Erməni qəzeti belə yazır.